Her biriniz hoş gelmişsiniz. Plus 994 TV'de adam kim verilişindesiniz. Böyle ihtimal birçoğunuz ilk defa da bizi görürsünüz ve ilk defa da bizim verilişi canlı izleyirsiniz. Adam kim formatı artık 3. buraxılışındadır. Bundan sonraki verilişlerimiz yine YouTube'da yayınlanacak, yine canlı şekilde kesirilecek. Biletleri kesen defa nece saytdan elde etmiştinizse, bundan sonra da her yeni videoda, videonun altında birilerimiz yenilenecek ve oradan yeni biletleri elde edebileceksiniz. Yakın zamanda bunun spoilerini olsa da düşünürüm verebilirik. Gelen ay Murad Arif ve ondan sonra Ressam, Mettin, Bars, Barat, Kenan falan çok da onlar yani onlar aralarından seçip onları da konak edeceğiz. Elsin Eşat olabilir. Böyle. Verilişimiz Yusuf'un dediği gibi interaktif bir veriliş olacak. Sual cevap esnasında gedən bir veriliş olacak. Aktiv olsa sevinirik yani belediye. Hal-hazırda Ervin sizi çekir. Bilmem biletleri internette okuyup bakmışsınız yoksa yok. Buraya bileti almağı kabul edilmişsiniz de çekilişi de kabul edilmiş olursunuz. Hiç kim okumuyor bence. Yani böyle, kamera çekir bilirsin ama atası bilmir çektiğini. Telefonlarda sessiz alsa sevinirik. Suallarımız olacak. Suallarda aktif iştirak eləsəz sevinirik. Sizin de suallarınız olacak. Suallarınız varsa Vedada, məncə var. Hətta mənə öskürərək belə özümüzü azındırmasaq, yəni xəstə etsə gəlməzdiniz. O şey eləmir. Sual. Hə, mənə çox yazan olur ki, Vedada suallarımızı var orada verəcəyik. Suallarınızı çəkinmədən verə bilərsiniz. Cavab da verər. İndi isə alqışlarınızla Vedadı bura dəvət edək. Hoş gelmişsin. Hoş gördük. Deməli yenidir. Okey, sağ ol dostlar. Bugün sizi burada görmək çok hoşdur. Doğrudan da, yəni ki, mən əslində bir il əvvəl söz vermişdim ki, verilişə çıxacağım. Sadəcə keçən il gələndə alınmamışdır və bugün o gün oldu. Ümid edirəm ki, bugün biz sizinlə qəşəng söhbət edəcək, bir enerji mübadiləsi baş verəcək. Ola bilsin ki, biraz nəyəsə dedim xoşunuza gəlmədi, amma bilin ki, bu hamısı zarafatdır. Biri mənə yazmışdı ki, Vedad bəy, düzdür ki, siz ora falçılıqla getmişsiniz. Mən də beləyəm ki, yəni bu astrologiya söhbətləri olanda bunu deyirdilər. İndi isə şüqür mənim şüqür dəydi haqda danışıram deyənə, özünüz də başa düşürsünüz, sualları verirlər ki, bəs orada nə qədər pul alırsam, deyirəm, biletə çatır da Bakıya gəlməyəm. Amma hər dəfə dəyişir. Ona görə astrologiya haqda suallar vermək istəsəniz, verə bilərsiniz. Əgər münasibətlər haqda və ya özünüz haqda suallar vermək istəsəniz, verə bilərsiniz. Söz verirəm ki, bəs ağzıma gələni danışacağım. Mənə məsələn sizə bir dənə sualım var, maraqlıdır mənə ki. Bayaq mənə zəng edən kim idi ki, mən falan otelin yanındayım, yeri tapan bilərəm, mənim telefonum iPhone-dur. Sonra mən konunu tapan bilərəm. Siz idiniz, Allah sizdən razı olsun. Bir də üzümüzə ad boyu verirsiniz, elə də olmazdı. Razılaşma. Mustafa elə deyir. Oldu. Şöyle, bana veriliş əlinin istədiyi yerə gəldi ki, qırışırlar. İndi sizə suallarla başlamaq istəyirik. Sizə belə bir mikrofon verəcəyik. Mikrofondan səs gəlməməyindən qorxmayın, çünki səs birbaşa bizdə staffdan bir nəfər kim suallara cavab vermək istəsə, ona uyğun. Vedada en sualı Vedada sual verəcək. Yəni şey deyil, qorxmayın ki, Vedada cavab vermədi, biz verəcəyik. Elə bir şey deyil. Yavaşca cavablayarsın. Biraz bunlara toksa oxşadı mikrofon getməyin, amma elə deyil. Əvvəl sən biraz bizə danış. Kanadda nə qədər maaş alırsan. O mənim o sual çox gəldi, soruşsun. Həyal soruşdu. Mənə elə doğrudan da bu sualı... Mənə maraqlı deyil. Allah yani daha çox versin. Allah daha çox versin. Amma belə Kanadada həyat necədir sualını versən. Soyuq. Kanada'da deyirsiniz soyuqdur filan. Əslində normal bir hava da var. Yəni ki, qışımız var, yazımız var. Amma hamısı mənə görə qış kimi keçir. Yəqin elə görünür, yəni. Yo, düzdür. Yəni ki, mənfi 30 dərəcə də olur və mənfi 30 dərəcə olanda mən sizə deyim də gözün içi elə incidir ki, elə bilirsə ki, gözün indi düşəcək yerə. Sənə soyuq deyil, sən sadəcə ağrı içində gəzirsən. O məndə olur, insanlar gözümdən. Məsələn, Kanada'da yaşaya bilməyənlər bununla təsəlli tapa bilərlər. Gözüm ağrısına. Gözüm ağrımır. Gözə bilmirəm yəni orada. Yoxsa gedərdim. Amma yenə də öyrə Kurulu yani düzenimiz ki, var kimsenin. Bilsen necə də fərq eləmir. Yəni ki, insan pisə də öyrəşir, yaxşıya da öyrəşir. Mənə soyuq daha xoşdur. Çünki Azərbaycanda, Bakıda doğulsam da mənim günəşə qarşı allergiyam var. Yəni ki, isti olanda falan başlayıram qaşınmağa. Hətta mənə demişdi, qara dərifin sən günəş namazını dinləyə bilmir, qətiyyəm. Yəni ki, ora köçməyimdə əslində iqlim baxımına mənə çox düşdü. Ancaq suallar ancaq Kanada'ya bağlı. Kanada'ya buradan Vedad size vizə ayarlayır oradan. Evlənə bilsəz Vedadla, siz oradan vizə də ayarlaya bilər. Ya, mən ümumiyyətlə fikirləşirəm ki, mən bir agentliyi açmalıyam orada. Foxy platform kimi falan.
agentlik açmalıyam ki. Xəyirli xanım gəlmədi, burada polun arxası danışa bilərik. Kim ki tanış olmaq istəsə filan, yəni ki belə açırsan, sonra oradan da bir faiz götürürsən. Vendor alsın. Yəni, çünki əslində orada Azərbaycanlı oğlanlar, qızlar var ki, deyir ki, bəlkə tanışsan, deyir orada 70 min izləyicim var. Bəlkə kimsə var, belə məsləhətdir, evlənim. Deyirəm, birincisi, biri də hətta mənə demişdi ki, Vedad, əgər məndə alınsa, mən sənə 1000 manat pul verəcəm. Mən də beləyəm ki, okey, bəs mən indi o qıza necə deyim ki, mən səni satmışam. Min manat verim, çıxı yetdə qəyəşdən məsələ. Yox, yəni ki, çox maraqlı təklifdir. Birincisi dedi, niyə manat, dollar yox, biz Kanadadayıq. Hə, ikincisi dedi, gələrsən Kanadada da toy eləyərik, toyda da oxuyarsan, onun da pulunu alarsan. Uzun sözün qısası, qız yox dedi. Bana sor da, yəni, əvvəl. Yox, ümumiyyətlə, o bana yox dedi. Amma yaxşı təklif idi, yəni. Mənə bir də çox maraqlı, məsələn, bu astrologiya falan necə başladın, məsələn, bunlar? Astrologiya söhbət. Ümumiyyətlə, mən özüm də bilmədim, mən necə ölkənin baş astrologu oldum. və mənə də başladılar yazmağa ki, filan, verilişlərə çağırmağa ki, astroloq kimi. Mən deyirəm, siz başa düşürsünüz, mən astroloq deyirəm. Mən ağzıma gələni deyirəm, cəmaat da inanır. Zarafat eləyirəm, ağzıma gələni demirəm, bilirəm nə deyirəm. Amma yəni ki, bunun peşəkarı var da. Mənim dostlarım bilirdi ki, bəs mən astrologiyana maraqlanıram və günlərin bir günü mənim əlbəttə ki, əqrəb dostum mənə yazdı ki, niyə əqrəbləri heç kim sevmir? Hazır edəmir? Əqrəbdir, bürcün. Deməli, şeydir. Və mən deyək... Niyə Hikmət Rəhimov yoxdur, niyə Azərdir? Deməli, əqrəb bürcüyəm, deyir ki, niyə mənə heç kim sevmir? Dedim, Allah evi tiksin, də əqrəb bürcüsən, yəni sən Zavadskoja belə doğulmuşsan da. Bu alnında yazılıb ki, sən sevilməyəcəksən. Və nəsə bir cavab verdim, sual cavaba. Bir də səhər oyandım ki, ölkənin baş astrologiyam. Və sonra isə belə söhbət elədi, suallar cavab gəldi, insanlarda maraq yarandı. Və mən də dedim ki, okey, biraz da araşdırım, söhbət, yəni ki, biraz da, yəni ki, ərimi filan. Söhbət belə getdi və doğrudan da sonradan isə yoruldum artıq bu söhbətlərdən. İndi ilişki uzmanıyam, mən hələ deyim. Şey bilirsən, zəlzələ olacaq falan qabaqdan bilirsən, hə? Yox, mən o hələ yoxdur, inkişaf eləməmişim özümdə. Bəsirət gözləri açılmıyor. Hə, üçüncü göz hələ açıq deyil. Sualı verirdilər ki, indi də hələ də verirlər ki, bəs tərəzi ilə, nə bilim, filan bürc alınır, sən deyirsən ki, yox da. Növbəti sual, tərəzi ilə, bəs tərəzi alınır, deyirəm, mən bir axıqı storyda cavab verdim, yoxsa mənə cavab ver. Mənlə danış. Öz bürclərimlə bağlı mədə mən çox bağlanan biri oldum indi hal-hazırda. Çünki heç çox... Az öncə, 5 dəqiqə öncə. Uşaqlıqdan çox, belə deyim də, ulduzların hərəkətlərinə görə, məsələn, bizim həyatımıza təsir edə biləcək bir şeyin olmadığını düşünmüşəm də hər zaman. Amma məsələn, belə düşünürəm ki, insanların üstünə sonradan stereotiplər yaranır da. Məsələn, biri gəlir deyir ki, sən şirbürcüsən, 100% eqaistsən, məsələn. Hə də, yəni, get və istəyirsiniz, şirbürcü olan adam şüur altında uşaqlıqdan bunu eşidə, gəlir eqaist bir adama çevirir. Ya da belə bir şey, gəlir deyir ki, məsələn, filan şey var, filan şey bürcü, filan bürcüsən, sonra bunun ay bürcü var, günəş bürcü var, qarşıq, o zaman 12 dənə bürcü var, 8-in mənə saydınız, mən nə edeyim bundan sonra yəni? Buna görə baxmayaq biz, indi bir dəfə günəşlə, salam elə kimdir, bir də retrolar var ya, bu hər nəsə bir qanqarası olanda bizim staff manager var. Filan şey retrosu qutarsın, ondan sonra elə. Mən deyim, günəşə yığım, nə edeyim, həll eləyim. Amma həmin var axı. Belə deyək, birinci bürcün nədir? Şir. Okey. Şir oğlanla dolça qız, sən cənnət olar. Əslində əladır. Amma sənə baxanda deyil. Amma çünki ekspürçlərdir və ona görə sizdə ya çox yaxşı alına bilər və ya çox pis. Çünki şir ümumiyyətlə belədir, monarxiyadır. Şir özünü sevməyi öyrədir, özünə dəyər verməyi öyrədir. Dolça isə insanlar haqqdadır. Və siz bir-birinizə öyrədə biləcəyiniz çox şey var. Ona görə əslində şirlə dolça çox yaxşıdır. Mən deyiləm, o dolça. Bilirəm. Odur. Amma... Yəni ki, başa düşürəm, astrologiya biraz çox belə baxa bilərsiniz ki, bu nə qədər düzgündür, filan zad belə. Amma mən inanıram ki, hər insan bir kodla doğulur və sənin doğum xəritən səni izah eləməyə köməkli edir. Yəni ki, şirsən, sən mütləq iqayissən, bunu deyə bilərlər. Amma bunu kim deyir? Yəni kim ki, astrologiyadan başa çıxmır? Yəni ki, bir sözü deyib, yəni ki, belə deyək də, mən də indi oturub nəsə bir şeylərdən danışa bilərəm də, nə bilim, başıb çıxmadığı bir şeylərdən danışa bilərəm, amma bu o demək deyil ki, sən ona inanmalısan. Hər şeyi də bürcə bağlamayın da, yəni, o deyirsən, hər şeyi və nəfəs aldıq, filan bürc, çox, get, elə eləməyək də, yəni. Mən bir şey deyim, biz niyə astrologiyanı bilməliyik? Biz özümüz haqda onu bilməliyik ki, biz bürclərdən artıq növbəti qata keçə bilək. Hər insanın, yəni ki, əslində ona doğru getməlidir ki, sənə baxanda deyə bilməsinlər ki, sən tipik əqrəbsən,
sən dolçasan. Sən hələ təkmilləşdirməlisən ki, artıq sən heç bütün bürclərin cəmi olmalısan. Özünü təkmilləşdirib bürcə bağlanmasın. Yəni ki, ona görə hələ yəni ki, əqrəb var ki, heç doğrudan da insanı sancmır, püskünə qoymur. Hələ xərçəng var ki, özünü öldürmür. Yəni Kanada'da olanlar da var, biz görməmişik. Yo, yo, burada da var. Sadəcə xərçəng var ki, özünü öldürmür. Ha, yəni bizdə var biri, 4 dəfə də ölmür. Astrologiya sənə kömək edir ki, özünü tanımağa və sənlə üzbəüz oturan insanı daha yaxşı anlamağa. Mənim deməli bir dostlarım var idi Kanada'da. Onların uşaqları oldu. Və mən fikirləşdim ki, onlara nə hədiyyə eləyim və dedim ki, okey, bir dənə çox peşəkar astroloqdan bir seans olaraq hədiyyə eləyim ki, qoy uşaqları haqqında artıq bilsinlər ki, bəs bu uşağı necə böyütmək lazımdır və bu uşağın marağı nə olacaq, hansı yoluna getsə daha yaxşı olacaq, onunla necə rəftar eləsən daha yaxşı olacaq filan. Onlar əlbəttə ki, güldülər ki, yaxşı, yaxşı filan. Amma mən düşünürəm ki, yəni əgər sən uşağı anlamaqda bu çox bir maraqlı olar ən azından ki, bilmək ki, bu kimdir böyüyən, mən bununla necə danışım, necə onu formalaşdırım və mənə elə gəlir ki, bu belə əgər sizi nədəsə bu izah eləməkdə köməkli göstərirsə, mən niyə ona yox deyim? Bir informasiyadır da, yəni ki, ondan da istifadə edirəm, yararlanmaq olar. Amma mən ondan da narazıyam ki, məsələn, bizdə Azərbaycanda mən fikir vermişəm ki, bəs buğa kişilər çox dəbdədir. Bəs qızlar deyirlər ki, bəs xoş gəldiniz. Buğa olsun, nə bilim nə, ailə canlı olurlar, nə bilim nə. Əkizlər əkizlərdən uzaq durun. Yax belə. Bizə buğa oğlan əkizlər qız hər dəfə eyni şey deyirsən. Bu dəyişmədi belə. Yox, yox, yox. Deyirəm ki, ümumiyyətlə əkizləri isə pisliyirlər filan zəbələ. Özüm soruşdum bunu. Buğa nə əkizlər? Məsələn, mənim atam buğadır. Yəni çox ailə canlı biridir, amma evdə heç ondan yola getmir. Ata ilə məhəlləyə düşürlər yola gedirlər amma elə şey. İndi buğanla şir də yola getməyə bilər. Çünki buğa da tərsdir. Şir də özünü bir şirdir. Bir şey də var ki, məndən çox vaxt soruşurlar ki, bəs hə evliyi mən əqrəbəm, o isə nə bilim, deyək ki, tərəzidir. Səncə bizimki alınır? Deyəm, 5 ildir bir yerdə süzdü. Yəni mən indi dedim alınmır. Getdi boşanmağa vədadan dedi. Bir dəfə də bir oğlan yazmışdı mənə Instagramda. Onlar gəlib sofrada vədadan ki, sən arvadın başın. Yox, inansın. Doğrudan Instagramda biri yazmışdı ki, Bakıda səni görməyim. Deyirəm ki, niyə? Qız, Sən dedin ki, bizdə alınmır, o məni atdı. Deyirəm ki, əladır ki. Niyyəti var imiş. Deyirəm, əladır ki, deyirəm, mənim sözümlə oturan duran qız sənə lazımdır. Nəyəsə, dedi, yox, yenə də səni görməyim, deyirəm, yaxşı. İndi buradan o salmaq deyirəm ki, bura gəldi, Samir var, qapıda, bıraxmaz zaten. Amma əgər bir yerdəsinizsə, siz tək öz bürclərinizə baxmalı deyilsiniz də, siz ümumiyyətlə bütün xəritəyə baxmalısınız ki, nə qədər uyumlusunuz. Ki, mənə astrologiyadan şikayətlənirsiniz ki, hələ bil ki, bu sistemi mən qurmuşam. İndi cavablandıracağım. Niyə bu oralar uğursuz? Yox, məsələn, sən nə vaxtsa tarixdə olmuş bir insanla gedib danışa bilsən, kimisə sərin ki, tarixdə olmuş falan, yəni sağ olmayan. Sanki qarğış elədi, sağ olmayan. Yəni, hansı sağ olmayan? Nostradamusdan danışardım. Maraqlı olardı. Amma belə bu haqda düşünməmişəm ki, kimlə danışardım. Danışılası bir insan olsaydı... O sən tapardı. Dirilib özü gəlsin. Yəni ki, artıq nəsə qoyub gedib onu oxuyub, yəni ki, bilmək olar. Mən bir də mənə maraqlı ki, məsələn, Vedat musiqinin harasında janr olaraq özünə seçdi. Yer altı beləşdadır, Vedat musiqinin harasında. Mən gələcəkdəki planlarda maraqlı. Məsələn, ifa eləmək istədiyi janr. Çünki duet fikirləşir. Aa, okey. İkincisi, doğrudan da oraya gəlməmişdən əvvəl onu demək istəyirəm ki, mən ilk öncə, yəni ki, musiqiçiyəm. Amma bilirəm ki, kimincisə astroloqam, kimincisə sadəcə sual-cavab edən bir insanam, kimincisə sadəcə Instagramda. Amma əslində çox istərdim ki, mən musiqiçi kimi tanısınlar. Musiqin arasındaya, mənə elə gəlir ki, janr olaraq deyiriksə, bəlkə də pop, alternativ musiqi olar. Amma ümumiyyətlə hiss olaraq haradayımsa, mənə elə gəlir ki... Hisslə başlamayaq da söhbət. Kəsməli vəziyyət. Dinlədiyim musiqiçilərdən, yəni ki, Nina Simone-dur, Amy Winehouse-dur, Melody Gardot, yəni ki, hansılar ki, orada da özlərini görüblər. Düzdür, caza biraz da yaxın ifaçılardır, amma yenə də oradan eşidib gəlmişəm. Özümü hansısa bir kateqoriyada salmaq istəmirəm, çünki mənə gəlir ki, musiqi çox belədir, su kimidir, hara getdi oradadır, harada özü eşidirsən, orada da oxuyursan. Şaxəlidir. Çox şaxəlidir. Ona görə özümü hansısa bir çərçivə salmaq istəmərəm. Hal-hazırda belə deyək, albom 1200 üzərində çalışıram. Hə, buradan da bildirək. Çox maraqlıdır ki,
biraz əslində küsülüyəm öz izləyicilərimlə. Mən də onu deyəcəm. Məsələn, mən əgər kimsə soruşur ki, bəs mən ərim mənə xəyanət eləyir. Mən isə indi qonşuma baxıram, səncə gedim eləyim, mən də onunla xəyanət edə bilim nə? Və buna cavablandırırsan, baxırlar, görə gedim eləyəcək. Onun nömrəsini ver, danışıb görüm, niyə belə oldu. Amma deyirsən ki, okeydə buna baxdıq dedi, güldü. İndi gəlin bir dən bu mahnaya da qulaq asaq. Yoxdur. Mən onunla razı idim o vəziyyətdən, paylaşmışdım. Amma yenə də... Qonşu məsələsini əgər mənə deyərsən sonra. Amma yenə də bilirsən necə, mən sadəcə bunu sevirəm deyənə eləyirəm. Amma o demək deyil ki, dinləyici də mütləq ona qulaq asmalıdır da. Yəni ki, bu artıq onun öz seçimidir. Mən kiməm ki, deyim ki, yox, sən mütləq bu musiqini dinləməlisən. Yəni ki, o şeylə barışmışam ki... Ümumiyyətlə, bir ara burada, məsələn, gənc musiqiçilərdə, Azərbaycanın gənc musiqiçilərində həqiqətən böyük bir gələcək var dostlar. Bunu aralarından biri olaraq deyirəm. Amma, məsələn, mən də arada çox isyan edirəm ki, ayda, bizi niyə dinləmirlər, məsələn? Həqiqətən çox qəribədir, çox elə mahnılar və elə videolar məşhur olur. Sonra da anlayıram ki, əslində insanların girib direkt beyninin içinə hökm eləyə bilməsindən axı. Əlbəttə. Yəni, direkt bu adam yox, beyninin içinə girin və sadəcə məni dinləsin. Biraz da elədiyin işlə bağlı. Sən də çox rahat bir şəkildə bir mahnı çıxara bilərsən və çox da rahat milyonları vura bilər. Yəni, o əslində həlli çox sadədir. Amma başa düşürəmək. Amma indi o istəyən eləməyi bıraxmışam. İndi sadəcə mahnımı hazırlayıram. Yox, sizi gözləyirdim. Başlayıb mı? Əlbəttə başlayıb. Bizim varsa bədədə suallarınız, bir-bir sizə mikrofonları ötürək, siz onda suallarınızı verin. Biz sonra sizə yavaş-yavaş keçirə gəlir. Hər vaxtınız xeyir, dostlar. Sualım çox bəsitdir. Demək ki, bu bürcləri yüksələni hesablayanda, doğum xərcləri hesablayanda tarixi göz hesablayırlar, mən bildiyim qədər ilə. Günün saatı hətta bəzən qatırlar. İndi bunu biz Qriqoryan təqvimə görə eləyirik, düzdür. Bu Qriqoryan təqvim İsa Peyğəmbər doğum gününə hesablanır. Əvvəl bu hesablanırdı Yul Sezar doğum günündən. Ondan əvvəl avqustun hesabında doğdu. Hətta iyul ayı əvvəl 30 günü idi, sonra 31 oldu. Avqust ayı 30 gün, 31 oldu. Ya bu şeyi hesablayanda, yəni bu sistemi köhnədən hesablayanda. Hər şey alt üst olur. Mənə görə yəni biraz saçma gəlir ki, bu dəyişir, sonra da davam edir ki, mən yüksələnəm məsəl üçün indi o xatandır da. O avqust ayından hesablansaydı o vaxtdır. Mən yüksələnəmə başqa şey olacaqdı. Bu biraz mənə biraz qəribə gəlir ki, bunu necə hesablayırlar? Türkiyə məndə köhnə astroloq olub. Sualdan mən başa düşürəm ki, siz astroloq burada, deyilsiniz. Yəni ki, söndür. Burada konsepti sər salmış. Bizsə niyə görə təqvim lazımdır? Yəni ki, niyə biz onu Mən soruşuram ki, hansı tarixdə, harda və saat neçədə doğulmuşsunuz? Mən onu ona görə soruşuram ki, bilim ki, ulduzları, baxım ki, həmən gün, həmən gecə ulduzlar necə idi? Planetlər hardaydı? Və mən və onu mən götürürəm ki, mən onu görə bilim. Mənə maraqlı deyil, yəni ki, Qriqoryan, nə bilim, nə. Əgər onunla da hesablasaz, mənə əsas maraqlı ki, ulduzların yəni ki, yerləşməsi. Tarix ona görə lazımdır ki, göyün xəritəsini çəkmək üçün. Və ona görə bu saydığımız bu bizimkidir. Bu hamısı nisbidir. Amma ulduzlar onlar həmişə oradadır. Bəzi insanlar var ki, indi yaşadığı yerə, doğulduğu yerə görə qeyd olunaraq şəxsiyyət vəsiqəsində doğum tarixi falan saatını ümumiyyətlə bilmirək, haqq getirək. Günü də səhv qeyd edilib. Yəni atası rayona gedəcək bir də kənddən nə vaxtsa orada həmin günə qeyd eləyəcək. Həmin insanlar doğulur bilmir həqiqətən ki. Ha, bəlkə 2 ay sonra qeyd edilib də. Yəni gününü kəsdim, ayı belə səhv qeyd edilənlər var. Sualın odur ki, bu insanlar nə edəsin? Hə, hardan düz bilsinlər yəni? Onun üçün yəni ki, astroloq sadəcə soruşur, mühüm hadisələr haçan həyatınızda baş verib və o tarixlərə uyğun olaraq artıq hesablaya bilir saat neçədə və doğulmusunuz ki, xəritəni götürə bilsin. Hə, yeri də falan tapa bilər hətta. Yox, da indi Google Map də deyil. Amma Yəni ki, o mühüm hadisələrlə qura bilir o xəritəni. Elə bir xidmət də vardı yəni. Bəli, bəli. Yəni ki, bu alınan bir şeydir və doğrudan yəni ki, o problem deyil. Təki istək olur. Fəlanın zarafatlarından necə qurtula bilərik ilə bağlı. Sadəcə bütün dünyadakı tək məqsədim və missiyam bu da olar. Öldürərək. Başqa zir yoxdur. Flora Talks ləğv oldu. Okey. Mən düşünürüm ki, Vedatla izləməyə gələnlər insanlarda çox sualı olan olacaq Vedada. Özü ilə bağlı deyin də bunu səhərdən. Yükləməyiblərə bizə Rusça. Siz hansı kitablardan özünüz yəni bunu öyrənmisiniz də? Yəni, Ədəbiyyat 6. Откуда изучаете вот астрологию, сказали? Məşhur var idi hər hamının oxuduğu bir yerə. Onunla əlaqəsi var belə. Məsələn, astroloji mövzular. Yox, astrologiyayla əlaqəsi yoxdur, amma ümumiyyətlə enerji necə işləyirsə, onunla əlaqəsi var. Mən belə deyim, əgər sizin özünüzə maraqlıdırsa, oxumaq öz bürcünü saxta filan, yəni ki, nələr gözləyirsiniz filan, mən kimi tövsiyə görə bilərəm? Elxan Elatlı filan. Susan Miller, Susan Miller və onun özünün yazdığı kitab da var. Yəni ki, onu... Müraciət edəm, doğrudan da. Mən özüm də onu, burada nəsə baş verir.
Amma yəni ki, onun hər ay yeniləyir həm proqnozlarını və dediyim kimi özünün yazdığı da kitablar. Sən niyə rəqib çıxarırsan oradan özünə? Mən rəqib görmürəm. Yox, yox, mən dediyim kimi, mən peşəkar astroloq deyiləm. Mən yəni ki, sadəcə oxumuşam, bildiklərimi paylaşıram. Amma kimsə daha çoxunu öyrənmək istəyirsə, əlbəttə ki, geçsin, araşdırsın, oxusun, bilsin. Salam hamıya. Mənə maraqlıdır Vedat balıqlar bürcünü niyə sevmir? Hə, balıqlar bürcünü niyə sevmirəm? Ümumiyyətlə bu bu mən öz xasiyyətimdən gəlir. Yəni ki, bir şey eləməyə lazımdır, getdik elədik də. Yəni ki, bax bir planımız varsa eləyəcək falan. Balıqlar isə bu gün hələ bil günəşin bu biraz başqa diye rəngi. Mən elə çıxa bilmirəm. Və ya bu gün yox, bu gün mənim ürəyim sıxıldı. İndi istəmirəm. 5 dəqiqədən sonra yaxşı gəl gedək falan. Əkizlərin adı çıxır. Mən ümumiyyətlə onu demək istəyirəm ki, yəni də mən ruh bürcümü tapdım. Mən desəm balıqlaram məni daxilə. Yox, indi o başqa bir dərddir. Amma mən deyim ki, yəni əkizlərin adı çıxıb ki, ümumiyyətlə mənə elə gəlir ki, bir hardasa 90-cı illərdə Sovet vaxtında bir qurum yaratmışdılar ki, Əkizlər bürcünün adını batırmaq üzrə Dövlət Komitəsi. Və Azərbaycanda da başladılar hamıya danışmağa ki, Əkizlər qaçın, Əkizlər qaçın. Və bu da odur, o komitə hələ də çalışır. Mən deyil, ona görə gəlmişəm gidməyə, bəs əslində Əkizlər çox gözəl bürcdür. Çox, çox yaxşı insanlar olur adətən Əkizlər. Amma buğayın uymur da, yəni bir dənə. Hə. Amma siz nə bürcüsünüz? Mən özüm dolçayam. Əkizlər, yəni ki, deyirlər, dəyişkəndir. Siz həyatınızda balıqlar olmayıb. Yəni ki, balıqlar kimi dəyişkən, balıqlar kimi, oy, mən bunu istəmədim, yox, bunu istədim, gedim bir gün özümə asım, yox, həyat gözəldir, filan zat, belə, mən bacarmıram. Əli Faiq Mirzə sual vermək istəyir, buyur Əli. Üçü də? Sual getdi bana. Əli, xarş edin, intriqa yaratmadan. Yox, intriqa, nə intriqa yaradım, yəni 8 ildə eyni zarafat iləyən adamla nəyin intriqasını yaradım, adam özü içində çəlişir özü ilə yəni. Amma update gəldi, döcə, Hazar Əli Faiq Mirzə deyə bilirik də. Bilsən, neysə, qonağa hörmət olaraq sənə söz demirəm, yoxsa yəni yaxşı cavabı verərdim sənə. Xoş gəlmişsən, həqiqətən səni burada görmək çox xoşdur. Təşəkkürlər. Çünki bayaq əslində içəridə də eynisini dedim. Səmimi bir insansan və mən səmimiyyət mənim üçün ən önəmlisidir. Musiqiçi də ola bilər, adi, nə bilim, taksi şoferi də ola bilər, fərqi yoxdur. Bir insanla bəlli bir müddətdə dialogda olacağımsa mənim üçün önəmli olan səmimi olmağıdır. Həm musiqi baxımından, həm bürc baxımından uğurların çox gözəldir və bu məni çox sevindirir. Mən oğlaq bürcəyəm. İndi şey soruşuram. Mənim bürcün haqqında maraqlanmağım vaxtı keçib, artıq evliyəm, 3 yaşında bir qızım var. Amma bir şey dedim, bizə hamı dedi ki, evlənməyin falan filan. Yoldaşım Şir bürcüdür, mən oğlaq bürcəyəm. Amma yəni hər şey okeydir. Yəni 3 ildir ki, hər şey okeydir. Yəni əsas sualım budur. Yüksələn falan şeylər vardı o siyahıda. Ümumiyyətlə bu insanın kod dediyində bayaq onu dəyişdirmək insanın əlindədir yoxsa yəni mütləq şəkildə o kodun həyatının sonuna qədər yəni yaşamaq zorundasan. Çünki belə bir şey eşitmişəm, tam olaraq bilmirəm nə olduğunu. Yəni nəsil şəfalandırma falan filan belə bir şeylər falan var. Yəni ümumiyyətlə bu taleyin əlindədir yoxsa biz onsuz da yəni gözümüzü yumaq deyək ki, taleyimiz nəticə sonunda yaşayacaq. Yəni mənim maraq olan budur. Yandığım nöqtədən deyəcəm bu sualı cavablandıracağam. Əlbəttə ki, biz gələndə bizim bir missiyamız var. Yəni ki, və biz o missiyanı həyata keçirməsək, biz növbəti həyatımıza yenidən o missiyana gələcək. Və ona görə vacibdir ki, o missiyanı bilmək. Kimsə ona deyir ki, ay, qismət, tali filan. Sadəcə həyatımızda bəzi şeylər var ki, biz onları yaşamalıyıq. Biz oradan keçməliyik ki, bizə bu vacibdir ki, biz bunu öyrənək, bilək. Və astrologiyada görür onları ki, məsələn, sənin kodunda bax, bu hadisələr var. Bəzilərindən qaçmaq olar, bəzilərindən qaçmaq olmaz. Bəzilərindən də doğrudan da əlimizdə də qaçmaq, bəzən də əlimizdə deyil. Bizim ruhumuza, bu bizim özümüzə lazımdır ki, biz belə deyək, növbəti level-a keçə bilək. Amma kodumuzu dəyişə bilərikmi? Əlbəttə ki, təkmilləşə bilərik. Əlbəttə ki, daha da əla ola bilərik. Bəlkə də doğrudan da oğlaqlar deyirlər ki, bəs çox belədilər, qurudular, özünə qapanlıdılar, onlar ki, ancaq karyeradır, heç nə görməyəcəklər, belə açılmayacaqlar insana filan. Amma yəni ki, musiqiçisən, gözəl musiqiçisən, hissiyatın filan, yəni ki, hər şey var, özü gözəl ifadə edə bilirsən. Yəni ki, deməli, orada bəzi şeylər var ki, sən onun üzərində işləmişsən və onu artıq aşmışsan. Hərdən insan doğrudan özü içindən çürüyüdü də. Yəni insan insandır da. Yəni ki, bürclük deyil, o da var. Yəni nəticə olaraq ən yaxşı bürc şeirdir, belə deyək. Biraz əvvələ qoyaq. Yox, götürürüm.
Mən də sual verirəm. Ola, sual budur ki, siz adaya getsəniz, özünüzdən 3 bürc hansını apararsınız, hansını aparmazsınız? 3 bürc. 3 bürc hansını apararsınız, hansını aparmazsınız? Bu arada toks bağlanıb deyib burada danışır. Bağlanmayım. Maraqlı gəlsin mənə, həqiqətən. Okay, 3 bürc hansını apararam? Birinci aparacağım bürc yəqin ki olar Oğlaq bürcü. Çünki bizə lazımdır ki kimsə orada bizi belə plan sağ saxlasın. İkinci bir şansını ki apararam, yəqin ki onlar əkizlər, çünki əkizlər söhbət eləməyi, danışmağı xoşlayırlar, fikrim qalar. Üçüncü bir şansını hansını apararam, yəqin ki onlar oxatan, biraz əylənərik, deyib gülərik filan. Hansı bürcləri aparmaram? Biz gələsə olmadıq. Balıqlar. Biz orada, yəni ki, biz ora çatacağıq, 2 saatdan sonra özümüzü asırıq. Balıq var da. İkinci kimi aparmaram? Əlbəttə ki, balıqlarda sonra kimi aparmırsa, xərçəngi aparmırsa. Xərçəng çünki oturacaq deyəcək, öldü. Ay Allah, öldü. Sonra mı deyəcək ki, hə, sonra mı oturub deyəcək ki, anam yadıma düşdü. Yəni, belə söhbətlər olacaq. Üçüncü də kimi aparmayacağım? Əlbəttə ki, qız bürcü. Zəhləmimizi tökəcək. Sən bu bananı yeməməliydin, bu bananı yeməliydin. Sən bu kakosu belə kəsməməliydin, belə kəsməliydin. Yoxsa sonra sizə başlayacaq. Siz bilirsiniz ki, bu ada əslində 3 hektar deyil, 2.97-dir. Ona görə gəlin, biz buradakı kravatı bura qoymayaq, bura qoyaq. Çünki buradan külək bələ vuracaq, mən isə bələ istəyirəm. Bizdə temada xəyal var, direkt eynidir, direkt eynidir. Yəni ki, bax bu üç bürcünə, mən nəinki adaya, heç nə bilim... Tuvalətə deyilim. Bilirdim onu deyəcək. Olar mən bir şey deyim, mən bir dolçu olaraq, burada mən hansı kamerayı deyim? Hansı? Yox, bu kamerayı deyirəm. Buna deyirəm, telefonu. Bəni deyiblər ki, ən gəzəyən bürç hansıdır deyim. Hansı bürcünü də ən gəzəyən adı çıxır? Dolça. Dolça ən gəzəyəndir. Siz bilirsiniz ki, ən gəzəyəni hansıdır? Dur ayağa, qoç bürcü. Bak qoç bürcü, ən gəzəyən bürcü. Gəzəyən nə mən adam? Mən həqiqətən gəzəyən biriyəm, amma turistik gəzəyən biriyəm. O mənada yox. Olsun, desə münasibətlərdir. Eskidən öyle, eskidən dolçaymış. Amma xayiş edirəm, yəni bu dolçalar sadəcə bundan sonra xayiş edirəm. Yəni ki, savadsız-savadsız danışmayın, qoç bürcüdür gəzəyən. Deməli, belə bir şey var da, misal üçün, Hollywoodda bir çox aktör bunu yaşayır. Bir obraza bir il, iki il hazırlaşırlar. Müəyyən psixoloji sarsıntı keçirirlər, xarakter dəyişir, hətta jest mimika dəyişir, vərdişlər dəyişir. Bu prosesi yaşayan bir aktyor, yəni bu doğum bizim genetikamızda müəyyən o bürc xarakteri var da, öz bürcünə baxıb, özünü tapa bilərmi yenidən? Məsəl üçün, aktyor da oynayıb və tamam başqa bir adama çevrilib, oynadığı obrazına. Öz bürcünə baxıb, belə deyək də, özünə render verə bilər ya yox? Mənə elə gəlir ki, yəni bürcünə baxıb, yəni ki, oxudu, dedi ki, mən belə olmalıyam ora qayıtmaq, yoxsa necə? Ümumiyyətlə də, misal üçün, düz bizim genetikamız deyil, müəyyən qədər var ki, bu ay altında doğulan adam belə olmalıdır, əkiz söhbətçisi olmalıdır. Bu adam killer oynayır və heç danışmayan bir insan. Öz bürcünə baxıb müəyyən qədər əvvəlki vəziyyətinə qayıda bilər ya, öz bürcündə olan insanlara baxır. Mənə elə gəlir ki, o onu itirmir. Yəni ki, bəzi şeylər sənin korundadır. Yəni ki, o artıq oradadır. Yəni ki, sən əgər danışmaq sevirsən, sən danışacaqsın. Sadəcə, sən artıq çox rola girmişsən. Sən özü itirmirsən. Mənə gəl ki, bürcdən çox sadəcə psixoloqla işləyə bilər, bəlkə elə qayıdar özünə. Amma açığı mən burada əlaqə görmürəm. Var mı sualı olan? Gülkay, maşallah. Flora Talks-dan 3 ay çəkimi deyir. Gülkay, sənin növbəti 2 verilişə bilet verir. Bəy, siz əlavə bir bürc yaratsanız, ortaya çıxartsanız, siz hansı əksik bürc var? Bir bürc, filan bürc olmalı idi. Bir iki nəfər dedi ilan bürcü yox. Biri meymun dedi orada deyəsən. Meymun da var idi yəni. Sizcə elə bir bürc var mı? Əksikdir. Var, zodiakın ya evrim keçirtməyibdi, qalıb ortalıqda belə, ay, da ikisinin arasındadır. Nasıl bürcü əlavə eləyərdim? Yeni bürc yaratmaq üçün. Bürc evrim keçirtməyibdi, ya qalıb orada elə bir. İkisinin arasında qalıb. Siz deyirsiniz ki, bu adda bu bürc yaranmalıdır. Məsəl üçün mən atıram da, ilan bürcü yoxdur tutaq ki. Elə gəlir ki, bu 12 bürc və ümumiyyətlə astroloji, yəni ki, astrologiyada sən doğum xəritəsinə baxanda orada evlər var, planetlər var. Sən onların fraktalını hesablasan, yəni ki, onların arasında olan kombinasiyaları filan. Hələ rəqəm çıxacaq ki, orada artıq başa düşürsən ki, əlavə bürcə ehtiyac yoxdur. Qüsursuzdur yəni, belə. Şirlə bayaq danışdım, biraz boğadan danışdı. Mənə təriflə. Təriflə də gömdü ikisi, mənə üçün okeydir.
Mən heç tərif eləmədi ki. Buğa haqda nə deyə bilərəm? Bilsən necə? İki tərəfi hər şeydən. Buğalar ümumiyyətlə zövqlü olurlar. Düzdür, bilirik ki, yemək içməyi çox sevirlər falan. O hardan gəlir? Çünki gözəlliyi sevirlər, komfortu sevirlər. Buğalar hər şeydə bələdilər. Ən gözəlini öz üçün istəyir. Siyahıya baxsaq ki, bəs intim həyatda ən gözəl bir şansıdır, ən belə. Üçlüyə buğa da düşür. Çünki bələdə hər şey zirvəsində ən yaxşısını istəyir falan. Yox, gəl ki bu xüsusiyyətlər heç bir tərlana aid deyil. Deməli bəzən tam tərsi də olur. Hə. Biraz digər çağırdan bir insan ona yaxşı. Xüsusən o mövzular biz. Hə, amma gəl ki biraz tərsdilər, biraz ləngdilər. Ləng? Səhər 6-da oyanıb gecə 12-də yatıram ki, işlər yolunda getsin. Yox, döyüləcək səviyyədə tərsdir. Yəni adam bəzən döyməyi də istəyir. Bəzə tanışları arasında tərlan ara-sıra döymək istəyir. Bilsən mən nəyə deyirəm? Tanışlara yeməyə deyirəm, stafa deyə mənə hər gün. Yox, ləng bilirsən nə mənalı deyirəm. Yəni ki, bir nəyisə dəyişməkdə, bir nəsə qərarda, belə fikirləşəcək, deyəcək, həm. Dəyişməyə biraz hə, qarşıyam necə, dəyişirəm, istər-istəməz. Deyirəm ki, bunun üçün konkret bir səbəb olmalıdır da. Mənə deyirlər ki, məsələn, filan şeyi belə elə. Deyirəm ki, okey, mənim istədiyim bir şey olsun, filan şeyləri alınsın, həll olsun, ondan sonra eləyərik, yəni qaçmır ki. Yəni ki, bir şey dediyim, məsələn, mənim ən sevdiyim bürc Oxatandır. Çünki bəlkə də biraz dolçaya yaxındır ona görə, amma... Mən Oxatan bürcü bilirlər bir ara. Niyə hər şeyin axırda Oxatıram axı? Yox, deyil amma. Oxatan deməzdim sən. Amma niyə görə... Mən bok atıram bir çox şey, o deyə bilər. Dolçalar, özüm dolça olsam da dolça bürcündən xoşum gəlmir. Oğlan dolçalardan xoşum gəlmir. Qız dolçalar okeydir. Oğlan dolçalar bir zahmet xoşum gəlməsin yani. Yani böyle. Siz de gördünüz, qız dolçalar okeydir. Oğlan dolçalar xoşum gəlsin, başqa zahmet xoşum gəlmiş. Yox, yenə o müəllik deyil. Əgər Oxatan haqda danışsaq, mənə onların rahatlığı, azadlığı, belə həmişə alovlu olmaqları. Yəni ki, Oxatanı necə tanımaq olar? Onun gözünə bax. Onun gözündə həmişə işıq var. Var başqa sualı olan Vedatan? Türkən sualı var deyəsən. Türkən bu gün dindən sualları alıb gəlir. Vedat, siz dünyaya yenidən gəlsəniz, bu bürcü seçməsəniz öz bürcünüzü, başqa hansı bürcü seçərdiniz? Yəni mən bu bürcdən olsam balıqları seçməz məsələn. Əslində seçim demirəm də, yəni niyə görə? Çünki mənə elə gəlir ki, mən öz emosiyalarımla falan o qədər də belə yaxşı kanıqda deyiləm və istəyərdim o balığın həssaslığını hiss eləyim ki, o necə bir hissdir belə emosiyaları tam bu qədər, yəni ki hiss eləmək. Mənə maraqlı olardı o. Ki bir hansı yaşımda özümü öldürərdim çünki balıqlar bürcüyəm. Amma maraqlı olardı o. Necə bir dünyaya hisdə. Daha çox zərər verməmək üçün bir yerdən sonra özünə. Sizin sualınız bürcə aid idi. Onda okey, mən sonra başqa bir şey edəcəm. Yox, iqtisadiyyata aid idi sual. Bir insanın bürcünü neçə sual da tapa bilərsiz yəni. Məsəl üçün 4 sual verib mən o insanın bürcünü deyə bilərəm. Tipli bir şey. Yəni neçə sualdır deyə bilərsiniz? Biraz çətindir, doğrudan da. Çünki hər dəm olur ki, bir sualdan bilmək olur. Ad yəni soruşursan. Yox. Məsələn, mənə elə gəlir ki, qız bürcündən o qədər çəkmişəm deyənə, qız bürcünü heç soruşmadan bilirəm ki, qız bürcünü qaçıram. Mənimkini təxmin eləyə bilərsən, yəni məsələn, qız bürcünü belə təxmin eləyə bilər. Məsələn, sənin də bürcün nə idi? Deyəcək ki, də ayrı, deyəcəksən ki, bu qız bürcüdür. Bax, gitar çalarsa qız bürcüdür. Yəni ki, bir situasiyaları fərqlidir. Çünki siz indi insan arasındasınız, siz indi bəlkə bir maska taxırsınız, o isə yüksələnə gedib çıxır. Açıqı taxır, maska deyil. Su geçsək sual cavaba, mənə elə gəlir ki, məndən deyirlər ki, bəlkə niyə sənə bu qədər suallar verirlər? Mənə deyirlər ki, ilk öncə, çünki bilirlər ki, bəs bu hər şey anonim baş verir. Yəni ki, məndə bir dənə qız yazmışdı ki, bəs gördüm ki, bəs mənim sevgilim kimləsə danışır, yəni ki, xəyanət eləməyə cəhd göstərir, getdim 4 nəfərlə yatdım. O insan onu mənə rahat deyə bilir də. Əlbəttə ki, nə qədər adam yazdı ki, onun nömrəsi verə bilər ki, 5-ci mən oğlum. 5-ci mən oğlum. Əlbəttə ki, yox. Yəni ki, bu insan bunu mənə deyib, ona yəni ki, güvənir ki, bu gizli də qalacaq. Mənə gəl, bu hardan gəlir? Bəlkə çünki biz mühakimə eləməyə çox belə açığıq. Açığıq. Bu bütün hakerler. Ama adın Instagram'da kırmakla meşgul. Ya. Ama bir tendensiya var görürüm. Keçen il tendensiya oydu ki, bəs mən necə eləyim ki, o mələsin.
Yani o məni atıb getdi. Mən istəyirəm ki, yani. Demək istəyirəm ki, bax belə gəlsin ayağıma çöksün, nə bilim nə. Mələsin də istəməz. Hə, yəni ki, mənə bir elin isə mənə gəlir ki, əsas mövzusu odur ki, bəs o evlidir, mən neyniyim? Yəni ki, hə, mənə hə, biraz o artıq mövzular dəyişib, mənə elə gəlir ki, maraq ora gedir. Və hər il fərqli suallardır. Mənim ən sevdiyim suallardan biri odur ki, buğa yoxsa ki, bir xanım yazmışdı ki, bəs biz ayrılmışıq, o evləndi. İndi isə üçüncü uşağı var. Mənim acığıma eləyirəm. Dedim, üçüncüsü 100% açıqladı. Birinci, ikincisi bəlkə qaydı da oldu. Zaman da qədər elə düşünürdü. Birinci, ikinci diqqətimiz çəkmək üçün. O qədər üçüncü artıq bax sənə acıq vermək üçün 3 dənə uşaq bağlayıb, onları böyüdəcək, evləndirəcək, yerbəyər eləyəcək, axırda da öləcək. Hamısı sənin acığın var. Yazamamı ki, məsələn, mənə indi xəyanət edirlər. Olar ki, mən də sizlə ona xəyanət edirəm. Onu yazmırlar. Kanada bileti falan okeydir. Yazan var, ona bənzər şeylər. Hə, yazan var. Yox, amma yenə də deyirəm, mənə elə gəlir ki, bəzi şeylər var ki, dostuma deyə bilmir, bəlkə ətrafındakı insanlara deyə bilmir və yəni ki, əslində hər şey göründüyü kimi də deyil. Biz Instagramda deyib gülürük, amma hələ suallar gəlir ki, adamın yəni ki, ürəyi ağrıyır ki, bəs burada kömək eləmək lazımdır. Birinci oradan başlayayım ki, mənim Instagramımın izləyicilərin 85% qadınlardır. Və mənə sualların 95%-ni verənlər qadınlardır. Çox istərdim ki, onlar özlərini sevsinlər, özlərinə dəyər versinlər, özlərini demirəm, özlərində çalışsınlar. Amma nə qədər əllərində şans olduğu, nə qədər bacarıqlıdırlar, nə qədər gözəldirlər, nə qədər superdirlər və onu anlasınlar ki, onların belə problemləri olmasın. Və mən arzu edirəm ki, bəs sentimentallaşıram, hələ bir gün gəlsin ki, mənə artıq bu suallar gəlməsin. Hamı doğrudan da xoşbəxt olsun, hamı öz istədiyinə nail olsun, çatsın ki, bəs Bədat desin ki, yəni da, so, rubrika bağlandı. Sağ olun, gecəl üçün. Amin. Yenə dediyim kimi ki, insanlar o rahatlığı hiss eləyirlər ki, və mən nə xoşluyuram ki, mən izləyicilərimi nəyə görə çox sevirəm. Onlar bilirlər ki, bəs Vədat cavab verəcək və Vədat bəlkə ciddi cavab verdi, bəlkə də ciddi cavab vermədi. Amma mən hər iki cavaba hazıram. Bilə-bilə ladəsini. Amma bəzi insanlar var ki, mizahı anlamırlar və məni ciddiyə alırlar. Mən sual vermək istəyirdim. Əslində bu sual nə ilə bağlıdır? Bir çox izləyiciniz sizin səhifəni izləyir, çünki mən fikir vermişəm, çünki müəyyən bir problemlər var və o problemlərə çıxış yolu axtarırlar bir növ. Və siz bunları belə deyə yarı zarafat, yarı ciddi şəkildə əslində bir növdə yön verirsiniz. Bir növdə belə deyə həqiqəti desəz bu acı olsa belə onlara pozitiv enerji ilə bunu ötürürsünüz. Mənə maraqlıdır ki, həqiqətən sizin bəs öz həyatınızda da bu problemləri özünüzün mizah qabiliyyəti ilə boş verib ötürə bilirsiniz, yoxsa yox? Mənə elə gəlir ki, yəni ki, öz həyatımda həyata belə mi, öz problemlərə elə yanaşıramı, çalışıram elə yanaşmağa. Ümumiyyətlə, belə bir taktika var ki, əgər sənin özünlə bağlı nəsə bir problemin varsa və ya nəsə bir situasiyan varsa, qıraqdan bax. Bu dostumla baş versəydi, mən neyniyərdim? Mən nə deyərdim? Və sən özünü artıq bir ssenari yaradırsan. Deyirsən ki, mən deyərdim ki, əşikəb elə. Yə deyərdim ki, bekarsan, yəni ki, kasıbsan, filan zarbəni deyirsən. Sonra deyirsən ki, hə, əslində bunu mən özümə deyirəm. Yəni ki, onu istifadə eləyəndə alınır. O pul məsələləri hansı bürcə bağlıdır, hər dəfə deyirsən? Hansı bürcə uyğundur ki, pul? Pul istəyir. Pula bağlıysan da hər şey. Məsələn, hansı bürc hər zaman kasıb olur? Yəni hansı bürc kasıb olur? Yo, mənə gəl ki, o ona bağlı deyil də. Yəni ki, amma pulu sevir oğlaq bürc. Yəni ki, biz onu bilirik ki, onlar karyeradır, filan gedəcək, nə bilim nə. Daşdan olar pul çıxardaram deyən bir bürcü var. Buğa. Ya ümumiyyətlə o, yəni deyirəm, o sırf bürcə deyil də, amma deyək ki, baxsaq ki, hansı bürc, yəni ki, sırf karyera yönümlüdür və bu dünyaya gəlib ki, bəs patlatmağa, o oğlaq bürcüdür. Ona görə onlar da soruşurlar oğlaq xanımlar ki, bəs mən haçan ərə gedəcək filan. Deyirəm ki, sən Galileon kometası kimisən, 75 ildə bir dəfə. İndi o da gördün, görmədin. Sən bu həyatı gəlmişsən işləməyə, əziyyət çəkməyə və de görürsən ki, oğlaq, yəni ki, qadınlar ərə gedirlər, həmişə belə işləyən tərəf olacaq, gedir, qazanacaq filan. Neynəsi başqa cür bacarmır da, bu ki, karyeradır. Amma, yəni də onlar da istəyir də sevgi. Görsən, hərdən bir ürəyi sevgi istəyir. Deməli, mən əvvəlcə soruşmaq istəyirəm ki, cisimlərə baxaraq həftəlik, illik, əsirlik falan öngörülər edirsiniz? Vanga kimi?
Yanına. Yox, məsələn, astrologiyaya inanan insanlar bilir ki, göy cisimlərinə baxaraq ulduzların, planetlərin düşdüyü ərazilər üzrə öngörülər eləmək olar. Sizin belə bir öngörüləriniz olurmu? Mən özüm onu eləməyi bacarmıram, oxuyuram, bəli oxuyuram. Belə bir şey var. Eyni bürcdən olan insanlar ailə qursa və onların uşaqları da eyni bürcdə olsa, vəziyyət necə olar? Biz evdə 4 nəfərik, üçümüz əkizdir misal üçün. Belə bir şey var ki, əgər doğum günlərinizin arasında 10 gündən çox fərq varsa, okeydir. 10 gündən azdırsa fərq, onda deməli, burada sual artıq sizə verilir ki, siz özünüz özünüzlə nə qədər xoşbəxtsiniz ki? Bir problem yoxdur, sadəcə hamının əkizlər bürcündən alıb veremədiyi bir şey var, bir-birinizlə yola getmirsiniz falan. Sizə bir sual, Murphy qanunlarına bağlı belə bir tezis var ki, deyir, inanmadığı müddətcə mövcud deyil, bürcülərə aiddir bu. İnanmadığımız müddətcə mövcud deyil, yəni inanmıram, nə mənim xarakterimə, nə də başqa bir şeyə. Təsir etmə qabiliyyəti varmı? Kimsə sezə bilərmi? Sıfır inam var yani. Baxır, kimin nöqtəsindən bu situasiya baxırıq. Bəlkə də mən qıraqdan baxanda və həyatınızda baş verənlər mən belə olacağam ki, ya okey, bu yəni ki, bunun kodunda filan baxmışdıq, öyrənmişdik filan, bu var idi. Amma sizə bu heç vaxt maraqlı olmuşsunuz, siz hələ fikirləşmişsiniz ki, bu belə də olmalıydı, bu mənim öz seçimimdir filan. Kimsə baxa bilər ki, bu çoxlu dualar eləyib filan, belə onu yəni ki, həyatına çəkib və o baş verib onun həyatında. Yəni ki, yenə deyirəm, kim baxır o söhbətə, kim hansı mövqədən o statusa baxır, ona görə də cavabı da dəyişə bilər. Yaxşı, bəs misal üçün, dövr tələbi ilə insanların 90%-ı eyni şeyi arzulayır, eyni şeyi istəyir, eyni maşınlara minmək istəyir, eyni xəyalları var. Bu müəyyən qədər bürclərə təsir eləyirmi? Yaxın 50 ildə bürcə inam, bu adamın bürcü budur deyə bir şey qalacaqmı yəni? Xarakter, yəni istərsəmiz xarakter də dəyişir, bir eyniləşmə baş verir də, bir ideologiya formalaşır. Buna görə bürclər sabit qalacaq, yoxsa digər insanların inandığı şeylər kimi yavaş-yavaş itib gedəcək. Ümumiyyətlə belə bir fikir var ki, proqnoz var ki, insanlar cəmiyyət doğrudan da o nöqtəyə çatacaq ki, çünki biz bütün bu şeyləri aşacağıq və biz artıq hələ bir səviyyə çatacağıq ki, artıq bir birləşmə baş verəcək. Harda ki biz artıq eyni drive ilə gedəcəyik və eyni cəmiyyətdə də birləşmə gedəcək. Hal-hazırda o yoxdur. Ona görə də bürclər aktualdır. Deməli belə İstəyirik biz yavaş-yavaş yekunlaşdıraq, çünki Vedadın da vaxtı məhduddur və tədbirin də vaxtı təxmini bəlli idi. Həm də bilirəm ki, bir çoxunuz tədbirdən sonra şəkillər çəkmək istəyir Vedadla gəlmişsiniz deyə. İstəyirəm ki, onun üçün də sizə vaxt qalsın. Belə, yəqin ki, bir neçə gün sonra videolarımızı, bu danışdığı şeyləri YouTube-da görəcəksiniz. Yəqin ki, birinci gün axşam. Yenə davam edəcək adam kimi, aprel ayında, hətta Flora Hostel Bakuda açıq havada olacaq, əgər sizə açıq havada maraqlıdırsa adam kimi. Adam kimi verilişində 994 TV-də idiniz. Çox sağ olun gəldiyiniz üçün, gecəniz xeyirə. Gecəniz xeyirə. Akşam izləyirlər də, yəni gündüz izləyirsə bizim problemimiz deyil. Çox sağ ol gəldiyin üçün. Varsa bir son sözün insanlara, otur elə. Aşkarıdır. Son sözün varsa. Son söz ancaq odur ki, ümid edirəm ki, sizə lazım olan xoşbəxtliyi tapacaqsınız və ümid edirəm ki, rahatlığı tapacaqsınız bir gün və çünki doğrudan da yəni ki, insanın içi rahat olanda artıq hər şey sənə o qədər aydındır. Yəni ki, problemi də, sevinci də, çünki artıq içində o rahatlıq var. Sən artıq sanki o cavabı tapmış sən özün üçün. Bax, o rahatlığı sizə arzulayıram. Gözəl. Bir də mən son olaraq bunu demək istəyirəm. Kanala abunə olun falan. Mən elə düşünürəm, məsələn, indi bütün astrologiya ilə bağlı danışdıq, məsələn, ulduzlarla, enerji ilə bağlı danışdıq. Məncə, bütün bu əsas tək sualın cavabı var. Nə üçün burada, yəni insan olaraq və ya bütün canlı yaşayış olaraq. Məncə, sualın cavabı, heç vaxt bu sualın cavabını tapmamağımızda gizlidir. Yəni, bu sualın tam dəqiq və sübutlu bir şəkildə olmağı həyatın mənasını əsl mənası o suala heç cavab tapmamalı. Bu, bundan əvvəlki və bundan sonraki həyatlarımızda. Görəyə nə olur? Amma bundan düz razı deyiləm. Okey. Amma yenə də verilik sənindir. O da nə gəlirlərəm, qonağam. İstədiyim kimi danışıram. Sağ olun. Çox sağ olun.